Oh güzelliği aşığıydı. Alim kimi elimde de, şair kimi edebiyatta da, bir insan kimi hayatta da. İkinci Dünya Muharibesi biten kimi, hayallarında kurduğu zirveleri fethetmek için 19 yaşlı Aslan Akstafa'dan Bakı'ya geldi. Sanki hayat tamaşasının nece oynanacağını en hırda ayrıntılarına can tali özü irəliceden cızmıştı. ...1945. Yılın sentyabrında, o zamanlar yegana olan Azerbaycan Dövlət Universitetinin Tarix Fakültesinde ilk dəfə fəlsəfə şöbəsi açılmıştı. Bu nəcib başlangıca da Azerbaycanın ilk akademiklerinden olan cavan filosof Heydər Hüseynov rəhbərlik eləyirdi. Təhsildə, elmdə uzun, çətin bir yol başlayacak Aslan. Bir-birindən qüvvətli, bir-birindən dərin və şəfqətli gözəl müəllimləri olacaq. Yalnız insanların üz gözündən deyil, lap havadan da fərəh, ümid, könül rahatlığı yağırdı. Və gənc Aslan rayondan paytaxta, bu qədim şəhərə müəllimsiz qazandığı bir sərvəti də gətirmişdi. Və o sərvət ömrünün sonuna can onunla qaldı. Ama demek de olmazdı ki, bu serveti yerli dibli müellimsiz kazanmıştı. Çok çok sonralar, Bakı'ya ilk geldiği günlerden 40 il geçenden sonra, hem işe kalbinde en doğması kimi gezdirdiği hemin serveti, ona hansı müellimlerin bəxş etdiyini bircə-bircə etiraf edirdi. Şehir müəllimim olmayıb mənim. Bircə ustadım var, o da sevgidir. İlham müəllimim olmayıb mənim. Alovum alışıb öz ürəyimdən. Sevgi müəllimim olmayıb mənim. Bircə sevgilim var, o da yarımdır. Sərvət müəllimim olmayıb mənim. Sərvətim bir kiçik söz diyarımdır. Yeganə dəfinəm, varım, dövlətim, qələmim, dəftərim, kitaplarımdır. Unudulmaz akademik Aslan Aslanov'un bir hatirəsi də vardı ki, hərdən onu dilə getirməyi xoşlardı. Dünyaya bir il sonra Aslanı getirecek toy çalınırmış. Qazağın Kolayır kəndinə toya gəlmiş Aşıq Ələsgər, yaxın kənddə bir kasıb toyunun da olduğunu eşidincə, şair Növrə Simanı da götürür özü ilə. Yaxşı deyil, gedək o kasıbların da evində bir kağız oxuyaq. Gəliblərmiş, gəlişləri ilə təməli qurulan ailəyə sonsuz səadət bəxş eləyiblərmiş. Aslan müəllim hələ dünyaya gəlməsindən əvvəl baş vermiş bu xeyirxahlığı həmişə minnətdarlıqla anardı. Və bəlkə də həyatda daim yaxşılıq etməyə can atmasının da kökü elə oradan gəlirdi.